öğrenciler. Size labirentler, magistral yakın, 3 sot torpağın içinde yerleşen 5 otaklı, yani 5 otaklı elave, bak bu otakla neyse 16 da yedir. Ayrıca gelsin öyle. Bu yatak otağı. Bu mətbəx. Bu sanvizir. İkinci mərtəbədə bu yataq otağı. Bu uşaq otağı. Buradan koridora çıxış var. Bu ikinci mərtəbə üçün samuzer. Bu isə yenə yuxarıda bir aile otağı. Əziz izləyicilərim, qeyd etdiyim kimi ev 2 mərtəbəli, 6 da, yəni biraz dərinləşdiriblər. 6 da bunu üst gördüyünüz kimi bax bu cür otaqlardır. Davulları çəkmədim, yəni onlar elə artıq şeylərin yığıblar ora. 3 sot torpağın içində 120 min manat qiyməti. Səhəti kubcadır. Real alıcı üçün indirim ev yəsrətində olacaq.